Ukrayna Silahlı Qüvvələrinin Xarkov istiqamətində əks hücumu artıq operativ əməliyyat miqyası daşıyır. Axar AS xəbər verir ki, bunu Ukraynalı hərbi ekspert Oleq Jdanov deyib. Bizim düşmənə əks hücum etdiyimiz iki istiqamətimiz var. Qüvvələrimizin Xarkov istiqamətindəki əks hücumu artıq sürətlə miqyası aşır. Yəni onlar əvvəllər düşündüyümüzdən daha böyük miqyasda irəli gedirlər deyə o bildirib. Ekspert vurğulayıb ki, Ruslar böyük itkilər verirlər. Stat. Xarkov istiqamətində Rusiya ordusunun 3-cü moto atıcı diviziyasının bölmələri dəstəksiz qaldı və şəxsi heyət təşviş içində idi. Niyə onlar belə tez geri çəkilirlər? Çünki biz Rusiya ordusunun hissələri və bölmələrinin şəxsi heyəti arasında çaxnaşma vəziyyəti yarada bildik. Statın sonu.